olsun istərik soydaşlarımız Günal Televizyonu Günün Səs Xəbərlər xidmətini təqdim edir. Dünyada və Güneydə nələr yaşanır, ən son olaylar nələrdən ibarətdir? Xəbər başlıqlarından sonra daha ətraflı. Urmiyanın 15 Xordat Dəbristanında torpağın altında tapılan kütləvi məzarlıq tamamilə dağıdılıb. Azərbaycan Milli Hərəkat fəalları Meşkin Şəhərli Milli Mədəni fəal Fərhad Sərbnaz Pərixanının dəfin mərasimində iştirak ediblər. Ermənistanın Şimali Azərbaycana təcavüzü Finlandiya parlamentində müzakirə olunacaq. İndi isə daha ətraflı. Urmiyanın 15 Xordat Dəbristanında torpağın altında tapılan kütləvi məzarlıq tamamilə dağıdılıb. Urmi işçilər saytının yaydığı məlumata görə həmin kütləvi məzarlıq 1-ci Dünya müharibəsi illərində erməni və aysorların azərbaycanlıları qətləm etməsinin bir nümunəsini göstərən canlı sübut idi. Lakin İran rejimi azərbaycanlıların erməni və aysorlar tərəfindən qətləm edilməsini sübutlarını məhv etmək üçün həmin məzarlığın dağıdılmasına göstəriş verib. Kütləvi məzarlıq Urmiyanın Mədəni küçəsi 15 Xordat məktəbində qazıntı zamanı aşkarlanmışdı. Azərbaycan Milli Hərəkat fəalları Meşkin Şəhərli Milli Mədəni fəal Fərhad Sərbnaz Pərixaninin dəfin mərasimində iştirak ediblər. Çərşənbə günü öz iş yerində bədbəxt hadisə nəticəsində dünyasını dəyişən azərbaycanlı fəalın yas mərasiminə Azərbaycanın müxtəlif bölgələrindən milli mədəni fəallar gedərək mərasimdə aktiv iştirak ediblər. Onlarla yanaşı Meşkin Şəhərin tanınmış şəxsiyyətləri və ictimai xadimləri də mərasimə qatılıb və mərhum milli mədəni fəalın əziz xatirəsini anıblar. Mərasimə Ərdəbil şəhərindən gəlmiş tanınmış azərbaycanlı fəal Abbas Lisani də qatılıb. Törəndə bir neçə milli mədəni fəal, o cümlədən Lisani çıxış edib və Fərhad Sərbnaz və onun tutduğu ideya barəsində fikirlər söyləyiblər. Mərhumun yas mərasimi Meşkin şəhərin Qasimiyyə məscidində keçirilib. Yas mərasimi ilə bağlı şəhərin milli hərəkat fəalları tərəfindən türk dilində bildirilər yayılıb. Qeyd edək ki, mərhum Sərbnaz 1385-ci il Xordat hadisələri zamanı Meşkin şəhərdə ittilat məmurları tərəfindən tutuqlanıb və bir müddət işgəncə altında saxlanılıb. Tehranda Azərbaycan bəstəkarlarının mahnılarından ibarət konsert keçiriləcək. Təşkilat Komitəsinin məlumatına görə konsertə İran rəsmiləri və Tehranda fəaliyyət göstərən Şimali Azərbaycanın nümayəndəliyinin işçiləri dəvət olunublar. Konsertin keçirilməsi noyabr ayının 5-də və 6-sında Tehranın məşhur Niyavəran mərasimlər salonunda nəzərdə tutulub. Konsertdə Tarzan Etibar Quliyevin ifasında Azərbaycan bəstəkarlarının mahnılarından ibarət konsert proqramı təşkil olunacaq. Etibar Quliyevi pianoda Hali Arami müşahidə edəcək. Amerikan Xarici İşlər Nazirliyi Xocalı Hava Limanının fəaliyyəti ətrafındakı vəziyyətin kəskinləşməsi ilə bağlı narahatlıqlarını ifadə ediblər. Amerikan Xarici İşlər Nazirliyinin mətbuat katibi Victoria Nuland cümə günü keçirilən ənənəvi mətbuat açıqlamasında bu mövzuya toxunub. O deyib ki, Amerika Birləşmiş Ştatları tərəfləri bu hava limanının fəaliyyətinə dair məsələlərin diplomatik həllini tapmağa çağırır. Bu zaman müvafiq beynəlxalq sazişlər, beynəlxalq hüquq və Ermənistanla Azərbaycan arasında mülki hava əlaqəsi məsələsində mövcud praktika nəzərə alınmalıdır. Amerika Birləşmiş Ştatları bu problemin həllinə cəlb olunubmu? Sualına Nuland ATƏT-in Minsk qrupunun bəyanatına istinad edərək bildirib ki, bu hava limanının fəaliyyətindən Dağlıq Qarabağın hüquqi vəziyyətinin dəyişdirilməsində istifadə oluna bilməz. Amerikan Azərbaycandakı səfiri Richard Morningstar isə Xankəndi limanının fəaliyyətinin sülh prosesinə mənfi təsir göstərəcəyini bildirib. Morningstar qeyd edib ki, hər iki tərəf bu məsələni beynəlxalq hüquq normaları çərçivəsində həll etməlidir və Minsk qrupu da daxil olmaqla bəyanatlarda bildirildiyi kimi hava limanından hər hansı uçuş sülh prosesinə mənfi təsir edəcək. Ermənistanın Şimali Azərbaycan ərazilərini işğal etməsi Finlandiya parlamentində müzakirə olunacaq. Şimali Azərbaycan mətbuatında yayılan məlumata görə, Azərbaycan-Finlandiya parlamentlərarası dostluq qrupunun təşəbbüsü ilə Finlandiya parlamentində Ermənistanın Şimali Azərbaycana qarşı silahlı təcavüzünün nəticələrinə dair qətnamə layihəsinin müzakirəsi ilə bağlı dinləmələr keçiriləcək. Dinləmələr noyabr ayının 6-sından 8-nə dək davam edəcək. Tədbirdə Şimali Azərbaycanın baş nazirinin müavini, Qaçqınlar və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsanovun rəhbərliyi etdiyi Şimali Azərbaycan nümayəndə heyəti iştirak etməlidir.
Mahmud Əhmədinəjad yenə də parlamentə hesabat verəcək. İran mətbuatının yaydığı məlumata görə məclisin 77 millət vəkili ölkədəki ərz böhranına görə Mahmud Əhmədinəjadı tənqid edən sənəd imzalayıblar. İran qanunvericiliyinə görə prezident bir ay ərzində millət vəkilləri qarşısında hesabat verməlidir. Bu, Əhmədinəjadın bu il üzləşdiyi ikinci belə hadisədir. Bildirək ki, son aylar İran iqtisadiyyatı çökməkdədir və bununla əlaqədar olaraq real öz dəyərini kəskin şəkildə itirib. Xarici ərzlə yanaşı qızılın da qiyməti qalxıb. Ərzaq məhsullarının qiymətində də kəskin bahalaşma müşahidə edilir. Dövlət nə qədər çalışsa da realın qiymətinin düşməsinin qarşısını ala bilmir. Şənbə günü dollar İranda 31 min real olub ki, bu rəqəm 2011-ci ilin ortalarında 11 min idi. Mütəxəssislər bunun İrana qarşı tətbiq edilmiş beynəlxalq təhrimlərlə bağlı olduğunu deyirlər. Hər zaman türklərin torpağına göz tikən ermənilər Amerikan prezident seçkilərinə ümid bağlayırlar. Lakin bu dəfə Amerikada prezidentliyə namizədlər ermənləri məyus ediblər. Amerika Erməni Milli Kongresi bəyan edib ki, Birləşmiş Ştatlardakı prezident seçkilərində namizədlərdən heç biri dəstəklənmir. Amerika Erməni Milli Kongresində bildiriblər ki, Mitt Romney'nin ermənilərlə bağlı məsələlərə biganəliyi onu deməyə əsas verir ki, o ermənilər üçün təhlükəli seçimdir. Barack Obama'ya gəlincə isə o ermənilərə böyük məyusluq yaşadı. Ermənilər hesab edirlər ki, o öz sələfi ilə həmfikirdir və qondarma erməni soyqırma iddialarını tanımayacaq. Lakin Barack Obama prezident seçkilərindən dərhal sonra Türkiyəyə səfər etdi. Ermənistanın düşməni ilə müttəfiqliyə başladı. Ermənilərin Amerika prezidentliyinə namizədlərlə səs alveri seçkiyə az qalmış daha da sürətlənib. Onlar bəyan ediblər ki, Mitt Romney erməni soyqırma iddialarına dəstək versə, ermənilərin səsini qazana bilər. Eyni təklif Barack Obama'ya da ünvanlanıb. Amma namizədlərdən heç biri indiyədək qondarma erməni iddialarına dəstək verməyiblər və noyabr ayının 6-sına dək belə bəyanatın olacağı gözlənilmir. PKK terrorçuları toy karvanına hücum edib, bir nəfər öldürülüb, 18 nəfər isə yaralanıb. Türkiyə mətbuatının yaydığı xəbərə görə, Türkiyənin Hakkari vilayətinin Şemdinli qəsəbəsində növbəti terror aktı törədilib. PKK terrorçuları qəsəbənin girişində partlayıcı quraşdırılmış avtomobili partladıblar. Həmin vaxt oradan xüsusi təyinatlıların zirehli maşını keçirmiş. Xüsusi təyinatlılardan bir neçəsi yüngül xəsarət alıb. Ən böyük faciə ilə yaxından keçən toy karvanı üzləşib. Partlayış nəticəsində 11 yaşlı uşaq həlak olub, 18 nəfər isə yaralanıb. Türkiyənin baş naziri Rəcəb Tayyib Ərdoğan baş vermiş terror aktına münasibət bildirib. O, hadisəni alçaq hücum adlandırıb. Tibetli artist Çin əsarətinə etiraz əlaməti olaraq özünü yandırdıqdan sonra vəfat edib. Ərazidə çox sayda təhlükəsizlik qüvvələrinin yerləşdirildiyinə görə sakinlər evlərindən çıxmağa qorxublar. Tibetin mühacirətdə olan hökuməti və fəallar hadisənin Çinin qərbindəki Çinkay vilayətində rahiblər şəhəri olan Tongrenində baş verdiyini deyirlər. Qeyd edək ki, Londonda yerləşən Azad Tibet Təşkilatı özünü yandıran şəxsin iki uşaq atası Doriel Lungdap olduğunu bildirir. Bir çox tibetlilər Çin hökumətini onların mədəniyyətini əzməkdə və dinlərinə qarşı basqılarda ittiham edir. 2011-ci ilin mart ayından bəri onlarla etnik tibetli ruhani rəhbər Dalai Lamanın vətənə dönməsinə çağırış olaraq özlərini od vurublar. Tibetin mühacirətdə olan hökuməti Hindistanın Dharasmala şəhərində qalır. Rəsmi Pekin Tibetdə dini azlığı olduğunu və ərazidə həyat standartlarının xeyli yaxşılaşdığını iddia edir. Bildirək ki, Çində tibetlilərlə yanaşı Uyğur türkləri də öz müqəddəratının təyini üçün mübarizə aparırlar. Lakin Çin hökuməti onları qəddarcasına öldürür. Suriya müxalifəti mühacirət hökuməti yaradır. Məlumata görə Suriyanın dağınıq müxalifəti Qatarın paytaxtı Dohədə danışıqlara başlayıb. Toplantının başlıca məqsədi Suriya müxalifətini bir araya gətirməklə beynəlxalq ictimaiyyət tərəfindən tanınmaq və Bəşər Əsadı devirmək şanslarını artırmaqdır. Görüşün ilk 4 günü ölkədən kənarda ən iri müxalifət qruplaşması olan Suriya Milli Şurasının mühacirətdə olan hökumətə çevrilməsinə həsr olunacaq. Suriya Milli Şurasının rəhbərləri qrupun 200-dən 400-ə genişlənəcəyini bildirib. Dohədə ayrıca və daha geniş formada görüşən müxalifət qüvvələri Suriya daxilindəki üsyançı döyüşləri siyasi liderlərlə bir araya gətirəcək, vahid ittifaq qurmaq amacındadır. Nüfuzlu müxalifət rəhbəri Riyad Seyif üsyançı Azad Suriya ordusunun yerli mülki qurumlar və müxalifət xadimləri ilə bir qurumda birləşmək təklifi ilə çıxış edib.
Qotşel haker qrupu Rusiyaya qarşı sabir müharibəyə başladığını elan edib. Artıq qrup dövlət, hüquq mühafizə, təhsil, maliyyə, səhiyyə və digər idarələrin 2 milyon 500 min akkauntunu və digər yazısını açıqlayıb. Hakerlər bu adımlarını